Salam, hər vaxtınız xeyir olsun. CBC FM-dəsiz və Gündəm Qarabağ verilişini dinləyirsiniz. Bizi həmçinin izləmək də mümkündür. Bunun üçün CBC FM Azərbaycan yazıb YouTube və ya Facebook üzərindən axtarışa vermək, bizim səhifələrimizə abunə olmaq kifayətdir. Artıq ondan sonra verilişlərimizə də baxa bilərsiniz. Bugün bizim telefon bağlantısında bir qonağımız var. Siyasi şərhçi Mübariz Göyüşlü bizi gözləyir. Salam Mübariz müəllim. Salamlayıram, hoş gördük. Hoş gördük. Mübariz müəllim, biz hər birimiz Azərbaycan vətəndaşları olaraq gözləyirdik ki, 2023-cü il sülh ili olsun, amma yəni ümidlərimiz 2024-cü ilin ən yaxın günlərinə, aylarına, ilk rübünə təsadüf edir indi də. Və belə bir xəbərlər rastımıza çıxdıqca sülh istiqamətində təbii ki, sevinməyə bilmərik. Ermənistanın baş nazirinin müavini Mger Grigoryan Azadlıq radiosuna müsahibə verib və müsahibədə artıq qeyd edib ki, Şahin Mustafayevlə nələri müzakirə edəcək. Bax, bu açıqlamaların verilməsi, bu müzakirə olunacaq mövzuların istiqamətlənmiş şəkildə təsdiqlənməsi, bu bizə nədən xəbər verir? Ermənistan tərəfi sülhə meyillidir, yoxsa yox? Təşəkkür edirəm, bir daha salamlayıram sizi də, dinləyicilər də. Mən hesab edirəm ki, Ermənistan tərəfinin sülhə maraqlı və sülh istəməsi hələ sual altında olan məsələdir. Əlbəttə, biz Azərbaycan xalqı, hesab edirəm ki, dünyanın ən sülhsevər xalqıdır. Çünki biz 30 illik işğal və faciəyə baxmayaraq, 44 günlük müharibədən sonra sülh əlini uzadan ilk biz olmuşuq, Azərbaycan tərəfi olubdur. Lakin 3 ildən də artıq müddət keçir, artıq sentyabrda 4 il tamam olacaq, noyabrda özür istəyirəm 4 il tamam olacaq bu 44 günlük müharibənin başa çatmasının, amma biz hələ də Ermənistan tərəfinin cığallığı ucubatından, Ermənistan tərəfinin müxtəlif əsassız səbəblər və bəhanələr gətirməsinin ucubatından bir sazişinə nail olmalıdır. Əslində götürəndə bu sülh sazişi heç bizə bir o qədər prinsipal olaraq lazım da deyil. Yəni biz istədiyimiz nəticəni əldə etmişik, torpaqlarımızı azad etmişik, Azərbaycanın güclü ordusu var və gəlib şərti sərhəddə dayanıbsa Azərbaycan ordusu və əgər Ermənistan tərəfindən hər hansısa bir pozuculuq qeydə alınarsa, bu dəfə Azərbaycan ordusu kiçicik bir hərəkətlənmədə İrəvanın mərkəzinə qədər gelib çıxacaq. Ona görə də bu sülh sazişinin olmasından, sülh məsələsinin, sülh müsbət amma sülh sazişi məsələsində biz o qədər də belə deyil, mənim də gəlir ki, xüsusi bir narahatlıq keçirməməliyik. Sülh sazişinin olması məsələsinə daha çox cəhd etməli tərəf Ermənistan tərəfdir. Çünki blokada şəraitindədir və Azərbaycanın uğurlu xarici siyasətinin nəticəsidir ki, Ermənistan tərəfi bütün aparıcı nəqliyyat, kommunikasiya, ticarət, iqtisadi məsələlərdən kənarda qalıb regionda ən zəif bədbəxt kəsib bir dövlətdir. Yəni, sülh sazişi olarsa bu əlaqələr qurular, bu nəqliyyat, kommunikasiya, ticari, iqtisadi münasibətlərdən Ermənistan faydalana bilər. Sülh sazişi olarsa Ermənistanda, erməni xalqında bir qorxu var, Azərbaycan ordusunun qorxusu var. Bu qorxu onlar da aradan qalxmış olar. Yəni, əsassız qorxudur yeri gələndə Azərbaycan ordusunun xalqdan işi yoxdur. Amma erməni ordusunun hərbçilərinin qorxmağa əsası var. Yəni, götürəndə dolayısıyla birbaşa sülh sazişinin olması məsələsində daha çox Ermənistan maraqlı olmalıdır. Əgər onlar bunun üçün maraqlı deyillərsə və bu məsələyə gəlmirlərsə, heç bizə bu məsələ lazım da deyil. Azərbaycan bunun üçün bütün lazım olan addımları atıb, təklifləri verib, şərtləri irəli sürüb. Özə mən sizə deyim ki, şərtlər belə bir qeyri-adi şərtlər deyil. Şərtlər beynəlxalq hüquqa, BMT nizamnaməsinə ədalətli yanaşmaya əsaslanan bir təkliflərdir, şərtlərdir. Yaxşı, bəs belə deyək, Ermənistan tərəfi kənar qüvvələr olmasa, qərbdən belə deyək, baskı olmasa idi, sülh müqaviləsinin imzalanmasını tezləşdirə bilərdimi? Yəni, çünki
Belə görünür ki, açıqlamalardan da artıq ötən gün Paşinyanın açıqlaması olmuşdu ki, Ermənistanda sülhü istəməyən qüvvələr var və belə görünür ki, təkcə Ermənistanda yox. Təkcə xarici amillərlə bağlı deyil ermənilərin bu davranışı. Kəşk ki, təkcə xarici amillərlə bağlı olardı. Ümumiyyətlə, erməni xalqı 30 il ərzində daşnaqçıqın ideyası ilə zəhərlənib. Xalqın böyük bir hissəsi bu ideya ilə zəhərlənib. Baxın, bayaq mən təsadüfən qeyd etmədim. Bütün nəqliyyat, kommunikasiya, ticari, iqtisadi münasibətlərdən kənarda qalıb, dənizlərə heç bir çıxışı olmayan bir bədbəxt ölkə, onun iddialarına bax, dənizdən dənizə böyük Ermənistan, qonşuların torpaqlarına ərazi iddiası, faciəli anlar, dəhşətli müharibələr və nəticədə erməni xalqı bu gündədir. Nədir bunun üçün səbəbkarı? Onların zəhərli ideyası. Böyük Ermənistan ideyası bu xalqı bəddəxt edir, zəlil edir. Və xaricdən də müəyyən həvəsləndirmələr, cəsarətləndirmələr olan kimi erməni xalqı, onun baş bilənləri dünənki gündə yaşadıqlarını unudurlar. 3 ildən qədər artıq müddət keçib, başlarına gələni sanki unutmuş vəziyyətdədirlər. Yəni, Azərbaycan ordusu ilə başa düşmək lazımdır ki, bu şəkildə davranmaq olmaz. Sanki ermənilər bir anlıq bunu unudurlar. 1990-cı illərdə ermənilər bizim başımıza Rusiyanın dəstəyinin olmazın oyunlarını gətirdilər, faciələrini gətirdilər. Onlar 100 il əvvəl baş verənləri də unutmuşdular, 200 il əvvəl baş verənləri də unutmuşdular. Azərbaycan xalqının möhtəşəm bir tarixə malik olan bir xalq olduğunu, türk toplumu olduğunu, döyüşkən bir xalq olduğunu unutmuşdular. Biz bunu onlara xatırlatdıq. Nədir onları buna vadar edir? Yenə deyirəm, həmin o zəhərli ideya. O erməni xalqı bu ideyadan təmizlənmədikcə, bax bu məsələlər uzana-uzana gedəcəkdir. İndi dünənləri Rusiya dəstəyi ilə, silahlandırması ilə qonşularının torpağını tutmuşlar, qonşu xalqa, Azərbaycan xalqına faciələr yaşatmışlar. Bugün onu Fransa ilə eləmək istəyirlər, bugün onu Amerika ilə eləmək istəyirlər, bugün onu Almanya ilə, Yunanistan ilə eləmək. Amma unudurlar ki, artıq Azərbaycan 30 il əvvəlki deyil. Yəni, istədiyin şəkildə davrana bilməzsən. Yəni, durum İrəvandan silahlı terrorçu dəstə yaradım, gəlim Qarabağımı, başqa ərazilərimi işğalladım. Məsələ, arxa da qaldı. Artıq Azərbaycanın Türkiyə kimi, Pakistan kimi güclü müttəfiqləri var. Azərbaycan Türk Dövlətləri Təşkilatına və Beynəlxalq Təşkilatların aparıcı həm üzvüdür, həm rəhbəridir, həm təsisçisidir. Yəni, erməni xalqının bu reallıqlarla barışacağı təqdirdə, xüsusən onun siyasətçiləri, kilsə və xaricdəki o diaspor təşkilatlar. Bu reallığı qəbul edəcəkləri anda erməni xalqı üçün hesab edəyim ki, daha fərqli günlər başlayacaqdır. Və bu zəhərli ideyanın da aradan qalxmaması üçün erməni xalqının bax, belə bir vəziyyətdə qalması üçün xaricdəki o dövlətlər də, təşkilatlar da, onların havadarları da əllərindən gələni əsirgəmirlər. Baxın, Nikol Paşinyan Qarabağ məsələsindən bir müddət sanki ümumiyyətlə o problemi qoyub qaçmaq istəyirdi. Ki, yəni bu məsələ bitsin. Hər halda müəyyən bir dönəmdə belə bir qərara gəlir, müəyyən açıqlamalar olur. Və Macron çıxıb nə dedi? Dedi ki, yəni Macronun çıxışından belə anlaşıldı ki, biz Qarabağı Ermənistandan, Paşinyandan daha çox müdafiə edirik. Nə deməkdir bu? Yəni, baxın, erməni xalqı hətta bu zəhərli ideyadan uzaqlaşmaq istəyəndə də xaricdən ki, qüvvələr imkan verir. Bax, bütün məsələlər kompleks olaraq problem bunun içərisində. Mən sizə təşəkkür edirəm bizə vaxt ayırdığınız üçün. Ümidvaram ki, tezliklə artıq bu istiqamətdə qarşı tərəfdən hərəkətlənməni müzakirə edərik. Çox sağ olun, uğur olsun inşallah. Çox sağ olun. Siyasi şərhçi Mübariz Göyüşlü idi və o bizə günün maraqlı xəbərlərini şərh etdi. Siz isə bizi dinləməyə, eləcə də Facebook və ya YouTube üzərindən izləməyə davam edin. Sağ olun, salamat qalın.